Sarı bülbül resmin çekip söyledi o anasına. Gel bu şekli gönderek biz şehitlerin balalarına. Beyler ataları gönderip onlara bu günü, bu sözleri eşitim Nergiz'in dolmuş gözleri. Sonra şəhid ailələrinin yanında olub, olur və olacaq inşallah. Öncə hədə mərdə gedirlər, gecə gündüz döyüşdürlər. Qarabağı azad etmək üçün şirin canlarından keçdilər. Geridə qalan ailələrini vətənə güclüyük. Harı bülbül fidanları birlikte güclüdür. Yumruk kimi?